Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ermənistanın separatçı qüvvələrin vasitəsilə Qarabağda törətdiyi təxribatlar demək olar ki, ordumuz tərəfindən uğurla bloklandı. Qarşı tərəf artıq bu istiqamətdə Azərbaycana hər hansı bir təxribat törədəcəyi təqdirdə qarşılaşacağı acınacaqlı vəziyyətdən xəbərdardır. Biz bunu istər Rusiya sülhməramlıları müvəqqəti nəzarət zonasındakı ərazilərdə ermənilərin həftələrlə qazsız qaldığı hadisələr fonunda, istərsə də son fərruh hadisələri zamanı aydın gördük. Pres Azmusavat.com'a istinadən xəbər verir ki, bu təxribatlara görə Rusiya Müdafiə Nazirliyinin Azərbaycanı ittiham etməsi isə rəsmi Moskvanın vasitəçisi olduğu üçtərəfli bəyanatları və fevralın 22-sində Azərbaycanla imzaladığı müttəfiqlik bəyannaməsini kobud şəkildə pozmaqdan başqa bir şey deyildi. Lakin Bakıda da, Ankarada da hər şey gün kimi aydın idi.